Bakı Şəhər Baş Polis İdarəsinin yetkinlik yaşına çatmayanlarla profilaktiki işin təşkili bölməsi, Bakı Metropolitenində polis şöbəsinin əməkdaşları ilə birgə keçirilən tədbirlərlə Bakı metro stansiyalarında 4 az yaşlını dilənçiliyə sövq eləyən 1984-cü il təvəllüdlü Məmmədovanı saxlayıb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, Məmmədova öz qohumlarının övladlarını dilənçiliyə sövq elədiyinə görə barəsində İnzibati Xətalar Məcəlləsinin 523.2-ci maddəsi ilə inzibati xəta haqqında protokol tərtib olunaraq toplanan materiallara baxılması üçün Nizami rayon məhkəməsinə göndərilib. Məhkəmənin qərarı ilə Məmmədova 10 gün müddətinə inzibati həbsdən tənbih edilib. Az yaşlıların valideynləri polis şöbəsinə dəvət olunaraq profilaktiki söhbətlər aparıldıqdan sonra övladları olaraq təhvil verilib deyə məlumatda qeyd olunub.